Müstəqilliyin nəfəsi, istiqlaliyyətin səsi, xalqın azadlıq məfkurəsi, suverenliyin simvolu, dövlətin varlığının təsdiqi, beynəlxalq arenada təmsili, döyüşdə əskərin qələbə simvolu, şəhidə kəfən, zəfərə şahid olan və nihayet ölkə başçısının, ali başkomandanın daim uca tutduğu müqəddəslik nişanı Azərbaycan bayrağı. Sadalananlar Dalğalanan bu üç rəngli bayrağın keçdiyi tarixi yolu tələnnüm edir. 9 Noyabr tarixi dəyişgən küləyin istiqamətində heç zaman dəyişməyən Amala doğru çırpınan yücü üç yaşlı Azərbaycan bayrağının günüdür. İlk dəfə 1918-ci ildə təsdiq edilən bayraq Azərbaycan Xalq Cümhuriyyətinin yadıgarıdır. Cəmi 23 il meydanlarda dalğalansa da 1990-cı il Noyabrın 17-sində Ulu öndər Heydər Əliyevin təşəbbüsü ilə üçrəhli bayrağın Naxtəvan Muxtar Respublikasının dövlət bayrağı kimi qəbul edilməsi birkərə yüksələn bayraq, bir daha enməz şüarının təsdiqini verdi. 1991-ci il fevralın 5-də isə Azərbaycan Ali Sovetinin qərarı ilə hazırki üçrəhli və ay ulduzlu bayraq müstəqil respublikanın dövlət bayrağı elan edildi. Azərbaycan prezidenti İlham Əliyevin 2009-cu il noyabrın 18-də imzaladığı sərəncamla 9 Noyabr tarixi Dövlət Bayrağı Günü kimi qeyd olunur. Türkçülük, müasirlik, İslamçılıq ideyalarını özündə birləşdirən bayraq bizim azadlıq məfkurəsinə, milli mənəvi dəyərlərə və ümumbəşəri ideyalara sadiqliyimizi nümayiş etdirir. Bu gün Azərbaycan bayrağı 30 ildir ki, arzulanan və görülməsi istənilən yerdə, Qarabağ və Şərqi Zəngəzur torpaqlarında dalğalanır. Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə həmin ərazilərdə uçan bayraq ordumuzun gücünün göstəricisidir. Savaşda əskər silahı ilə tən duran, şəhidlərin başına tac olan hilalın bucür dalğalanması müqəddəs milli dəyərimizin, azadlığımızın, bütövlüyümüzün rəmzini ehtiva edir. Günün mübarək. Azərbaycan